Bize çox işgəncə veriblər. Qırmızı xaç komitəsi əlimin şəklini çəkmək istəmirdi, şişmişdi deyə. Bunu girovluqdan qaytarılmış Şahbaz Quliyev mətbuat konfransında deyib. Mənə 22 il həbslə bağlı hökm verildi. Şuşada bizə baxmırdılar. Qırmızı xaç komitəsinin gəlməsindən sonra bizə münasibət dəyişdi. İlham Əliyevə ümidimiz vardı ki, biz vətənə qayıdacağıq deyə o qeyd edib. 44 günlük müharibə bütün Ermənistanı çökdürdü. Kəlbəcər və Laçını siyasətlə aldıq. Müharibə davam etsəydi, onlarda hərbçi qalmayacaqdı deyə Şahbaz Quliyev qeyd edib.